Thank you.
и файди дюга пісеню. Thank you.
E faidir Aras Recep. Thank you.
и Файдил Бюгар Хусейн. Thank you.
ВТР Гайдуш композициясы. Солист Дәлес Аллах Мердизаде. Thank you.
Thank you.
Qədim Qobustan qayalarında təsvir olunmuş və bu günə qədər gəlib çatan
bizim sərbətimiz, milli rəqsimizin baş tacı olan, birliyimizin rəmzi yavrularımız Azərbaycanın zəngin rəqs folklorundan xəbər verir. Zorxanamız isə bizim xalqımızın igidliyi, döyüşgənliyi, pəhləvanlığının rəmzidir. Azərbaycanın bir çox bölgələrində yavru rəqsinin kökləri qədim vaxtlara dayanır. Təsadüfi deyil ki, ölkəmizin qədim mədəniyyət mərkəzlərindən biri olan qədim Şəkidə də bu rəqsdən geniş istifadə olunur. Şəki yavrusu Zorxana rəqsin quruluşu Əplatun, Abdullayev və Xaliqraf Kumar əsərlərə aiddir. Müşayiət edirlər Rövşən Təlimov, İskəndər İskəndərov, Ramin Əhmədov, Tolqul Həsənov, Səbuni Cəlimov. Solistlər Kənan Məmməzadə və Tahir İsmizadə. Thank you.
Ben bir gene orada ölürdüm. Thank you.
kumar mühendisler biz ciddi işler başladık. Öptüğümüz altmeler işler geldi. Ve örgütün bir programı dönüyor. Yani biz bir şekilde yapmıştık. İşler çok oldu. Bu zaman böyle etraflı insanlık. Derkisi çok geçerli. Biz onu baktığına zekal olarak her şeyi sevdik. Ve ben fırsatlarına istifade ederek bir neçə konserti hamımız dinləyik və hamı dinləyir və bu konsertlər üçün zəhərlər tutulub şərait olan insanlar. Mən bu fürsətdən istifadə edilmiş təmin və sənə təşəkkürünü edirəm və sizi dəvət edirəm. Sabah mühendim.
baştan Dərman müəllim, çox sağ olun. Həmişə işləyən müəllimlər, dəyər verirsiniz, minnətdarım sizə. Bəldən əsas, Dərman müəllim, sizə dəyərin dəyərini təşəkkürüm, bildirirəm. Yəni, Dərman müəllim, sizin məktəbə direktor vəzifəsində gələnləndir. Daima bizim yanımızdadır, arxamızdadır, gecəsi gündüzü yoxdur. Hansı mahnını desəm işləyir, yaradır, gecə saat 10-da 11-də gedir evə. Dərman müəllim, sizə dəyərin dəyərini təşəkkürüm, bildirirəm. Hər zaman mənim yanımda olduğunuz üçün. Və ən əsası da mən Dərman müəllimdən xahiş etmişdim. Mən arzumu idi bu konsert. Bu arzumu yerinə yetirdiyinə görə Dərman müəllim, sizə, Dərman müəllim, sizə dəyərin təşəkkürümü bildirirəm. Və və o gün mən özümə söz verdim oradakı, mən Şəkiyə qayıdacağım və Şəkidə rəqs sənətini ucaldacağım, sevdirəcəm, yaşadacağım. İlk dəfə gələndən təyin etmə, Xatirə xanım, sizə dərin təşəkkürüm bilirəm. Siz mənə dediniz bir söz, o söz sənədir, yadınır və Xumar, bizim sənə ehtiyacımız var və istəyirik ki, sən Şəkidə rəqs inkişaf etdirəsən. Məncə, bacardığımı etmişəm. Finalların çıxışı, hər sözü kimi
Ya da müəllim, zəhmətiniz böyük bir qədər, musiqi məktəbində, tələbə müəllimlərinin həyatında. Hər bir oza təşəkkür edirəm. Ona müəllimə bir bahasını təbrik edirəm. Uşaqların çıxışları, bütün sözlərimizi bilirik. Gracias.